Ölkədə epidemioloji vəziyyət sakit və sabitdir. Yoluxucu xəstəliklərin heç biri ölkəmizdə epidemik həddi aşmayıb. Ara-sıra müəyyən vaxt ərzində baş verən yoluxucu xəstəliklər qanunudur. Bu olmalıdır. İllər boyu olub bütün dünyada, o cümlədən də Azərbaycanda ayrı-ayrı hallarda sporadik şəkildə yoluxucu xəstəliklərlə xəstələnmə halları olur. İndiki vaxtda, müasir dövrümüzdə, yəni kütləvi informasiya vasitələrindən yayılan və əhalimizi narahat edən əsas səbəblərindən biri qrip xəstəliyidir. Qrip xəstəliyi ilə də biz bunu demişik və bu gün də təkrar edirəm ki, hər il dünyada milyonlarla insan xəstələnir. Təbiidir ki, bu xəstəlikdən ölənlər də var. Amma bu dəqiqə dünyanın heç bir ölkəsində qrip xəstəliyindən pandemiya yoxdur. O cümlədən Azərbaycanda yenə təkrar edirəm, bu hər il olduğu səviyyədə qrip xəstəlikləri var. Və bunu mən xahiş edirəm, bütün kütləvi informasiya vasitələrindən şişirdib elə həddə çatdırmasınlar ki, güya bəzilərinin sözü var ki, Azərbaycanda qrip tüğyan edir. Xeyr, ayrı-ayrı insanlar xəstələniblər. Xəstələnməyə səbəb yalnız və yalnız insanların özləridir. O insanlar xəstələnir ki, onlar özlərini, yəni bu mövsümü xəstəliyi olduğu üçün bu mövsümdə qorumurlar. Yəni, üst geyimlərinin fikir vermədikləri üçün xəstələnmalarda tez-tez baş verir. Digər tərəfdən, təkrar edirəm, bu mövsümü xəstəlikdir və burada da risk qrupları var. Uşaqlar, hamilə qadınlar, yaşlı insanlar təbiidir ki, buna tez yoluxurlar. Bu insanları qorumaq üçün həmin insanlara xidmət edənlər, yəni uşaqların valideynləri var. 65 yaşından yuxarı olan insanlar da özü-özlərini idarə edə bildikləri üçün zəhmət çəkib xəstəliklərinin qaydına qalsınlar. Hamilə qadınlar da təbiidir ki, hamiləlik dövrü ərzində bu infeksiyadan özlərini qorusunlar. Əgər ev şəraitində, yəni dekretdədilərsə, yaxud işləməyən hamilə qadınlarımız varsa, evdə xəstə olduğu halda yaxşı olardı ki, özlərini təcrid etsinlər və həmin insanlara qulluq edənlər də müxtəlif vasitələrdən istifadə etdikdən sonra həmin insanlara qulluq etsinlər. Bir daha təkrar edirəm, Respublikamızda tam sakitlikdir, tam sabitlikdir. Heç bir epidemik həddi aşan, nəinki qrip, digər yoluxucu xəstəliklər də yoxdur.